Salam əz şagirdlər və valideynlər, hər birinizə xoş gəltdik kanalımda. Bu gün 2-ci siniflər üçün informatika dan kiçik summativ qiymətləndirmə 4 sualları həll edəcək. Baxaq birinci suala. Doğru mülahizələri qeyd edin. Canavar ot yeyən heyvandır. Xeyr, bu yalandır. Avtomobilin matoru var. Bu doğrudur. Xətkeş məktəb ləvazimatıdır. Bu da doğrudur. Dəvə quşu uça bilər. Xeyr, uça bilmir. Yalan mülahizələri qeyd edin. Libon turşdur. Xeyr, o doğrudur. Limon turşdur. Çanta sözündə 3 samit var. B də doğrudur. C, N, T 3 dənə samit var. Alqoritmin icraçısı heyvan ola bilər. Bəli, biz bunu alqoritm mövzusunda keçmişdik ki, bəzi itlər də alqoritmi yerinə yetirə bilir. İnform təbii ki, başqa heyvanlarda. Təbii ki, informasiya mənbəyi daş ola bilər. B də doğrudur. Yəni burada yalan müşahidə yoxdur. Yəqin ki, sualın özündə yanlışlıq var şəkli elə dəyişdir ki, mülahizələr doğru olsun. Qatarın 2 vaqonu var lokomotiv bacasından üstə çıxır. Burada 1 vaqonu var, yazılıb 2 vaqonu var. Ona görə biz 1 dənə vaqon çəkəcək ki, bu mülahizə doğru olsun. Bu 2-ci vaqonum və sonra deyir ki, lokomotiv bacasından üstə çıxsın, yəni burdan. Bu şəkildə. Artıq mülahizələr doğru oldu. Hansı şəkil üçün bütün mülahizələr yalan olacaq? Onu çərçivəyə al. Kürəyi var, qapısı var, onun üstünə yemək qoyurlar. Yatmaq üçündür. Qapısı varsa bunun üçün yalan olmayacaq. Bunun qapısı var. Onun üstünə yemək qoyulursa, bunun üstünə yemək qoyurlar, deməli bu da olmayacaq. Yatmaq üçündür, çarpayı da olmayacaq. Çünki burada yatırlar, yalan olmayacaq. Deməli bu şəkil uyğundur. Paşalıyun məktubu 3 nömrəli evə çatdırmalıdır. Həmin evə gedən ən qısa yolu çək. Deməli, 3 nömrəli yola, evə getmək üçün burdan gedər, burdan gedər, aşağı ıı, sağa getsə 4 nömrəli evə gedir. Ona görə yenə aşağı və bu şəkildə gedib 3-cü evə çatacaq. Qeyri-müəyyən mülahizəni qeyd et. Bütün dəftərlər xanalıdır. Bu yalan mülahizədir. Sonrakı dəftələr xanalı olmur. Çorablara ayağa geyinirlər, bəli. Dondurma dadlıdır, bu isə qeyri-müəyyəndir. Dadlı ola da bilər, olmaya da bilər. Bakı Azərbaycanın paytaxtıdır, bu isə doğrudur. A nömrəli evdən C nömrəli evə neçə yol aparır? Deməli, bucür gedə bilər bir yol, düz şəkildə gedə bilər iki yol, sonra bucür gedə bilər üç yol. Sonra bunları silək, başqa yol baxaq görək. Belə gedib, sonra düşüb, sonra bu şəkildə gedə bilər. Buldu 4-cü yol. Həmçinin bucür gəlib, bucür gedib təzən belə gedə bilər. 5 dənə yolla deməli gedə bilər A variantı. Şəkli əsasən mülahizələrin doğru və ya yalan olduğunu müəyyən edir. Doğru mülahizənin yanında, yalan mülahizənin yanında isə E hərfinin yazıldığı şəkildə dələvar bəli, bu tələbdir. Türk düvşanı gördü, burada dovşan yoxdu. Ona görə deməli doğruya d yazırdıq, yalana y. Şəkildə bir göbələk var? Xeyr, burada da göbələklər var, burada da birdən çoxdur. Yəni ona görə yalan. Şəkildə quş yoxdur, yalan var. Dələ alma yığıb? Xeyr. Göbələk yığıb görürük ki. Deməli bu da yalandır. Bəli, 8 sualımız var idi, sona gəldik. Çox ümid edirəm sizlər üçün faydalı oldu. Sağ olun, yeni videolarda görüşərik.